Kitab oxumaqla mən nə qazanacağam? Kitab oxumağa necə vaxt eləyim? Və ya da ki, sizin təklif etdiyiniz premium kitab xülasələrinə qoşulmaq mənə nə verəcək? Suallarını verənlər çoxdur. Və bu sualları əksərən verənlər bu günlər mənim klubuma qatılan insanların ətrafında olan insanlardır. Bir hekayə deyəcəm, ondan sonra ondan necə deyərlər bir ibrətəmis biz nəticə çıxararıq. taxmini 2 həftə oları artıq. Mənim öncələr premium kitab xülasələri klubuma qatılan və 10 ay o klubda olan üzvlərdən biri nədənsə fikir verdim ki, artıq klubuma davam eləmir. Və təbii ki, artıq 3-4 ay artıq davamlı qatılan insanlar mən adlarını əzbərləyirəm Instagramda və mənim üçün qaraqlı oldu və yoldaşın özünüzə bir bəy idi, ona yazdım. Dədim ki, nə acəm davam edibirsiniz klubuna? Bu barda mən bu yaxınlarda story bölümdə də qısa bir video çəkmişdim. Çəbiçi çeşitli bəhanələr gətirdi və sağollaşdı. Mən də sadəcə belə deyək də, yüzlərlə bu cür insanları hər gün gördüyümə görə çox da önəmsəmədim. Düşündüm ki, ya doğrudan da klubu bəyənməyib, amma burada məntiq yoxdur çünki 1 ay davam edərmişdi. Amma həqiqətən bir az mənim üçün də məəmmalı qaldı çünki məsələnin pul olmadığını da bilirdim. Və həmin yoldaş təxmini 2 həftə öncə mənim direktimə yazaraq yenidən kuluba üzv olmaq istədiyini bildirdi. Və mən də ondan soruşdum ki, nə baş verdi? Yəni bu qədər dövrdə, təxminən artıq bir 4 aydır ki, dən klubdan uzaqdadır. Niyə ayrıldınız? Yəni bu 10 aydan sonra adətən mənim gördüyüm təcrübələr budur ki, insanlar dava əksinə daha çox həvəsli və məqsədyönlü şəkildə davam edirlər. Dedi Orxan müəllim, mən sizə bir hadisəni etiraf eləyəcəm. Deməli, mən hər dəfə işə gələndə günorta saatlarında, çünki mən görüşləri rekord edirəm axı, düzdür? Sonradan baxa bilərsiniz. İş vaxtı baxırdım siz, yəni nahar fasiləsində baxırdım. Və Mənim nadir yanaşı oturan iş yoldaşım həmişə mənə necə deyirlər lağ edirdi ki, o nədir baxırsan, o sənə nə qazandıracaq, boş şeylərdir falan filan. O qədər deyir bunu dedik ki, axırda doğrudan da mənə təsir etdi və mən sizin klubunuzdan ayrılmaq qərarına gəldim. Və dünə yox, sırağa gün Orxan müəllim, mənim həmin o iş yoldaşımı işdən ayırdılar və mənə də xəbərdar etdilər ki, çox böyük ehtimal ki, səndə növbəti namizədsən. Və deyir, mən təbii ki, qorxuya düşdüm və səbəb də nə idi? Yəni təbii ki, özlərində işləmədiklərinə görə, şirkət bir düşünün, şirkətə kim lazımdır? Şirkətə o şirkətə qazanc gətirəcək insanlar lazımdır. Kapitalizmdir, çox da təbiiidir. Və mən düşündüm ki, bəli, şəxsi inkişafma qaldığım yerdən davam etməliyəm. Dostlar, hər birinizi şəxsi inkişaf mövzusu larında yaratdığı möhtəşəm premium kitab xülasələri platformasına dəvət edirəm. Əgər siz də bu günləri müxtəlif sahələrə aid biznes, marketinq, satış, psixologiya və digər mühüm mövzularda dünyada ən çox satılan kitabların xülasələrini dinləmək istəyirsinizsə, bizim klubumuz məsələ sizlər üçündür. Klub çərçivəsində biz hər ay 3 və ya da ki 4 möhtəşəm kitabı sizə təqdim edəcəyik. Mən kitabları oxuyacam, hər kitab barədə 3 saat geniş təfsilatlı şəkildə o kitabı sizə xülasə eləyəcəm və yeri gəlmişkən bütün görüşlərimiz rekord olunur və siz sonradan da hətta o görüşlərə tək diqqətli sakit şəkildə baxa bilərsiniz və daha bir əlavə təqdim edəcəyim hər kitabın 3 saatlıq xülasəsi sizlərə 15-18-20 səhifə civarında PDF şəklində də yazılı formatda Azərbaycan dilində təqdim ediləcək həyatınızı dəyişəcək premium kitab xülasələri klubunuzda hər birinizi gözləyirəm. Yeni yoldaşlar baxın, bizim bu günləri ətrafımızda nə qədər belə insanlar var. Bəzilərinin hətta ailələrinin içərisində. Bəzilərinin ətrafında işdə, köhnə sinif yoldaşı, köhnə tələbəli yoldaşdır və sairə-vəsairə. Və bu insanların 90% özləri ciddi bir uğur qazanmadığı halda digərlərini də özlərinə tərəf çəkməyə çalışırlar. Nəzəri bir el misalı var, deyir cəhənnəmə gedən özü ilə yoldaş axtarır. Biz bəzən düşünürük ki, o mənim dostumdur, mənim yaxşılığımı düşünür. Amma tam tərsində. Onlar əslində bəlkə də özləri də bilmədən sizin bəlkə də bu günləri ən pis düşmənlərinizdir. Çünki yoldaşlar baxın, əgər bir, bir insan bu günləri kitab oxumağa qarşıdırsa, kitabın içərisində yazılanlardan faydalanmaq əvəzinə ona laq edirsə, Azərbaycanda əslində ə, onu bunun falan şeyin mümkün olmadığını ısrarla bildirirsə, siz ilk öncə onun zehniyyətinə bir nəzər salmalısınız. O bunları niyə deyir? Və çox vaxt görəcəksiniz ki, onun bu sözləri deməsinin birinci səbəbi onun ailəsindəki durumdur. Ehtimal ki, onun elə atasına baxsanız bəs edər ansat işdə çalışır bu günləri çünki yəni oğul həqiqətən atanın gücüdür necə digərlər onunla qidalanırıq biz və sonra da onun bir ətrafına baxın məşhur bir misal var deyir öz ətrafında bu gün ən çox ünsiyyət saxladığın 5 insana bax sən onun ortasısan aydın yəni bu tipli insanlar əhatələmisinizsə sizin uğur qazanmaq imkanınız sıfıra bərabərdir çünki niyə siz bunlardan qidalanırsınız iki insan düşünün biri ancaq fast foodla qidalanır biri isə normal şəkildə sağlamlıqla qidalanır hansısının Beynə salamullah. Təbii ki, bunun. Eləcə də beynin qidaya ehtiyacı var. Beynin qidası informasiyadır. İnformasiya da iki şəkildə olur, zərərli və faydalı. Faydalı informasiyalar hardan alırsan? Kitabdan, YouTube-da yaxşı platforma, ki, bir kiminsə kanalı var ondan. Yəni YouTube-u baxırsan necə istifadə edirsən? Vaxt öldürürsən, yoxsa girib nə şey öyrənirsən? Instagram-ı rej istifadə edirsən. Bütün gün scroll down elirsən, zaman-zaman buna amuz edir. Bunun çare etməy olmaz, amma bütün gün bu buna ayırsan və ya təki fürsət tükəndə bu elirsən, yoxsa Instagram-da faydalı səhifələr, bizim kimi izləyirsən, yəni aslıdır o bıçaq məsələsi. Pisalla insanları öldürmək də olar, əməliyyata da girməlidir kimsə, həyatını qurtarmaq üçün. Necə istifadə edirsən? Bak bu informasiyadır belədi yoldaşlar. Özə xüsusilə bu günləri information blindness deyirlər, informasiya körlüyü dövründə sağdan soldan biz daima bombardıman altında yıq informasiyalarla. Sənin sağlam filtrin olmasa, o informasiyadan hansını götür, hansını götürməy biz məhv olacağıq. Aydındırmı? Ona görə yoldaşlar, dost, tanış falan bunlar doğrudan da boş şeylərdir. Sizin ən böyük, ən faydalı, ən yaxın dostunuz da özünüzsünüz, elə ən böyük düşməniniz də özünüzsünüz. Çünki Ən son qərarı verən sizdärsiniz. Dost nə qədər deyirsə desin, sən qərar vermədicə heç kim sənə təsir edə bilməz. İstər müsbət, istərsə də mənfi. Oğru yoldaşlar, baxın, həm kitab oxumaq, həm kitab oxuyub onu həyatımıza tətbiq etmək bugünkü dünya şərtlərində olmazsa olmazdır. Və mən şəxsən bu günləri məs o kitabların hesabına istər şəxsi, istər peşəkar və karyeramda irəli gedirəm və getməyə davam edirəm. Hər bir zoğlar və hər birinizi premium kitab xülasələri klubumuzda görürəm. Qatılın, peşman olmarsınız.